اللهم صل على محمد وآل محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم لا حول ولا قوة إلا بالله العلي العظيم وصلى الله على سيدنا ونبينا محمد وآل الطاهرين واللعن الدائم على أعدائه أجمعين من الآن إلى يوم الدين السلام عليكم دعاء لي İnşallah məktəbiyyət mövzusu ilə İmam-ı Zaman, İmam-ı Mehdi əleyhissalam kimdir verlişində qəlbetinizdə yadınızda olsa keçən verlişimizdə Ənkabut surəsinin 2-ci ayəsini oxuduq və Allahın sünnəsi yolu budur ki, hər bir şəxsi öz səviyəsində imtahan edir. Amma imtahanların ən böyüyü Allahın yer üzündəki höccətləridir. Yəni bir cəmiyyətə dünyəni bəşəri bir imtahan gəlir o da yer çürəsində höczətin vasitəsilə o, yəni imamın və peyğəmbərin vücudu insanlar üçün ən böyük imtahandır. İnsanlar nə zərəflər edəcəy onu. Və cəldik bu yerə qədər çatdıq ki, imamlardan sonra bizə İmam-ı Zaman əleyhissəlam geyb olduğu zaman İmam-ı Zaman əleyhissəlamın öz təsiri, təsirsiz etdiyi həddlərin zızdığı bir məktəb yadigar qalıb o da müstəitdi məktəbidir. A bu davam edəcək İmam Zaman Əleyhissəlam'ın zuhuruna qədər inşallah. Zuhur oldu artıq bir kəlmə ağanın sözü olacaq və e, müstəitdi belədir ki, müəssəsəsi artıq tətil olacaq. Amma ərzəradim ki, elə bir İmam Zaman Əleyhissəlam həddlər və sərhədlər zızab olmuşdığı üçün oz hər sərhəddən kənara çıxı ayağını qoysa Allahın Quranının, peyğəmbərin sünnəsinin, imamlarının, imamların kəlamlarla kənara nəfslə və ya hətta belə deyə ağla uyğun olmayan şeylərə fətva verməyib. Bu vaxta qədər müctəhidlər birdən Allah elə məsəl fərz eləsəy, birsələr o deyə onun müctəhidliyi düşür və onu imamiyələr, imamət əqidəsində olanlar artıq onu müstəhit kimi tanımaz. Yəni aql mənə e, İmam-ı Zamanın peyğəmbərim Allahım düşünmə imkanı verib. Ona görə də düşüncə ilə biz seçim ixtiyarında yığırıq. Yəni bu günləri Allah eləməsin, müctəhid birdən nəfsinə uyusa, səhv fətva versə də belə mənim ağлым onun səlv eləməyə ixtiyarındadır və yaxud da belə deyək, onu müctəhid kimi tanımaram onun müştehitli səlb olar, düşər, hə, belə deyək, müştehitlikdən düşər və onun Şiə İmamiyə qədisində olanlar müştehit kimi tanınmazlar. Bu vaxta qədər də olmayıb ki, bir müştehit hətta hücum fətvası versin bir başqa millətin, başqa belə deyək, dinin üzərinə. Amma niyə görə bunu deyirəm? Amma bu gün öz əsrimizdə Allahın təyin etdiyi yol biz dedik ki Allahın təyin etdiyi rəhbərdən ayrı düşəndə dünyada fitnələr doğulur dünyaya, zülümlər çoxalır. Biz cəxirdiy peyğəmbərlər, imamlar və müctəhidlər ki imamın zamanında salamın qoyduğu məktəbdir. İndi bunun əksini düşünək. Niyə misal vurdum müctəhidləri? Bu əksini düşünək. Allah təyin edir rəhbərin xəttindən kənar bir şəxsi bu günləri e, rəhbər qəbul etmək görünnü olub filan filan yerdə filancəs qarnına bomba bağladı, partladı. Filan yerdə eee filan yer partladıldı. Bu qədər adam öldü. Niyə görə qan tökülür? Şeyxim dedi. Ağıl istəmir ki, yaxşı mən niyə qan töküm? Axı birdən bu deyir-deyir mənə cənnəti vədə verir, aldadır. E, məni ölümə göndərir, intihara göndərir. İntihar edən cəhannam əhlidir və boynumda yüzlərlə minlərlə insanın qanı qalır. Bəli. Niyə görə bəs belədir? Adətən işbazlar e, görün nə qədər dünyada əqidələrdən sui-istifadə edirlər. E, bəlalar bax buradan da başlayır. Dünyada insana təriqət, məzhəb havasından daha təsirli hava vurmaq olmaz. Çünki din insanların zəif yeridir, həssas yeridir. Zaman boyu bu din adından istifade edilen şeytan ve şeytanperestler insanların bu agidesinden sui istifade edebilirler. Mesela İslam dininin neyle dizilecek? Mezhep davaları yine? İki gelme din düşmeni Yahudi çıxır, hava vurur. Onunla da bir əqidə dəyişir. değişir. İnsanın əməlləri əqidəsinin üstünde kurulur. Acar agide de problem yarandı ve salan problemler oradan başlayır. Deməli dünyada fitnənin kökü əsasən çoxluğu bu günləri Allah təyin elən rəhbərlər qalıb kənarda inglisin, yahudinin düzəltdiyi şeyxlərin, rəhbərlərin, belə deyək, şarlatanların darıca getmə yüzü istəyimi ifadəmə görə bu gün dünyada fitnələri çoxaldı və dünyanı zülmən doldurub. Əziz təmirəleyhissəlamun Nehcəv bəqda belə bir cəlamı var. Əziz buyurur: kamm min mustadrazim bi ihsani ilay wa magrurim bi satr ali wa maftunim bi husn al qawli fihi wa mubtala Allahu subhanahu wa ahadan bi mathal al imla ilahu nahz al balagha 252-ci e, hikmetdədir 253-ci bəli hikmetdədir həzət buyurur bəndələrin imtahan edilməsi barəsində buyurur nə çox adam ki ona edilən ehsan və yaxşılıqla Allahın ona verdiği nimətlərlə əzab və cəzaya yaxınlaşır. Allah bu niməti vermişdi bu cənnət ehli olsun. O, verdiyi nimətlərlə cəhənnəmə getdi. Mən dedim axı Allahın hözzətləri ən böyük imtihan vasitəsidir. Allah İmam Hüseynə (ə) Əmirü'l-Mü'minin salam, İmam Hüseynə (ə) salamı göndərib məni inkişaf etdirsin, tutsun əlimləm, bəxtəvər eləsin. Amma bəşər onu alıb Allahdan öldürür. Həzrət Əmirü'l-Mü'minin salam qurcu Nə qədər adam olub şi, ona yaxşılıq, olunan yaxşılıqla əzab və cəzaya yaxınlaşıb. Allah ona yaxşılıq edib, o isə itayatsızlığını artıraraq nankörlük edib. Nə çox adam var ki, Həzrət Peyğəmbərin buna oxşar bir hədisi var. Həzrət buyurur: "Vaylün li men ja'ala şüfa'a husama'a." Vay olsun o şəxslərin halına ki, Allah ona şəfaətçi qərar verdiyin, o döndərib özünə düşmən eləyir. Məsələn Ramazan ayı şəfaət ayıdır. Gəlib insanın bağışlandırmaqdır. Ramazan ayı gələn gedə sağlam ola oruç tutmayan Ramazan ayının gəlişi cəmaət üçün rəhmdir onun üçün. Biz də nə e, belə deyək bədväxtçilik ayı ola çünki ay Ramazan ayının haqqını ödəməsə cəhənnəm əhli olar. Elə İmamə zamanə salam vücududa belədir ki, İmam gələ insanları sadəcə zədələ bu İmama lan çördüklə deyə bədbəxt olar. Nəçox adam var ki Hazrat buyurur pisliklərin izinin qalması ilə aldanıb çünki hər nə qədər cilçiliş görübsə rusvay olmayıb nə haqqında yaxşı danışması nə özünə nə çox adam var ki onun barəsində çox xoş sözlər xalqın onun haqqında yaxşı danışması nəticəsində fitnə və çətinliyə düşüb tərifə uyub gedib yaxşı deyibdir bədbəxt olub çünki məgururluq onu Allahın nimətlərinə Həmin nimətlərdən biri olan xalqın onun barəsində xoş sözlər danışmasına görə şükr etməkdən saxlayar, özün böyüyürlər, Allahı bilməz, arxasında o əzab və çətinliyə düşərolar. Allah heç kəsə dünyada ona dünyada möhlət vermək kimi başqa bir şeylə imtahan eləmir. Çünki həyat və yaşamaq niməti bəndəni imtahan edildiyi ən böyük nimətdir. Deməli, e, belədir. Hazreti Əmirəmaməhsulam 252-ci zikrində bunu buyurdu. Yəni yəqin ki, inşallah başa düşüləsi bir tərzi ilə arzələdim bunu. Yəni Allah təala imamı göndərir bir rəhmət vasitəsi. Bundan istifadə eləməyib o imamın vasitəsi ilə də cəhənnəm əhli olanlar olub. Hətta çox olub Kərbəlada 72 nəhərlə görəcək cənnət əhli olsa 33.000 nəfər imamın vücudunun belə deyə hesab ilə imtahan olunaraq cəhənnəm əhli oldular. Deməli, bəli. Hz. buyurdu: "Əla fəl-həzər fəl-həzər min ta'atis-saddatikum və kubaraykum allədin takabbəru an-hasbihim və taraffə'u fawqa nasbihim." Hz. buyurdu: "Ehtiyatlı olun, əl-həzər əl-həzər. Həmin zamanda belə bir şeydə baş verəndə öz böyüklərinizdən ehtiyatlı olun. O böylər şerrlər deyən təkəbbürü an hesabihim və tərəfən fovqən asbihim deyir o tutduğu postların nəsil nəcabətinin ata-babasının adı ilə təkəbbürlü elirlər və çatıblar bir uca məqama və cahədullah ila masənəbihim Allahın öz ona verdiyi şeylərlə Allahla cihad elirlər. Belə böylərdən ehtiyatlı olun. Əzizlərim dünyanı belə böyüklər götürüb gedir. cünde bir belediye bir yerde bir böyülü iddiası eleyip insanları gırgına verenler, insanları intihara sürüşleyenler, insanı insan öldürmeye belediye tahriş çok da zıt buyurur. olun bunlardan. Fitne, mesela arz edildiği için Kur'an'la, hadislerle fitne baş verir. Fitne harada göğerir, harada baş verir. Fitnenin köçü de göğerir. Had surəsinin 53-cü ayəsində Allah təbarak və təala buyurur: "Liya'ja ala mayyulqish-şeytanu fitnatan fi qulubihim maradon walqasiyat qulubuhum wa inez-zalimin la fi shiqaqin ba'id." Şeytana belə bir imkan verməkdən məqsəd Allah niyə şeytana imkan verib ki, şeytanın təlqin etdiklərini qəlblərində mərəz olanları və daşürəslik kəslərinin sınaq vasitəsi etsin. Allah ə, həqiqətən zalımlar uzun uzadı bir müxalifətdə ədavət içərsə, dedilər. Baxın, şeytan özü bir dənə imtahan vasitəsidir və hər də fitnəni göyərdir, qəlbdə aya buyur. Fəəmməllədinə fi qulubim zəyqun fəyətəbūna matşabə minub fitnə. Ali İmran suresi 7. ayda fitneden söhbət sağlar, Allah tebarek et buyurur. Ama kalplerinde haktan dönüklü olan, gelbi dar olan insanlar fitnekarlık ve tevil etmek için düzgün olmayan mena vermek için bu Kur'an'ın müteşabihlerine tabi olurlar. Kur'an'ın mühkün ve müteşabih ayları var. Mühkem ayları koyarlar. Kur'an'ın bir ayasından, müteşabih ayasından götürürler. Fitne salmadan ötürü ederler. Ogadır Qur'anın əleyhinə imamət düşmənləri bu gün Qur'anın öz daxilindən ayələr seçib bizim üstümüzə gəlirlər. Məsələn Allah Taalanın Qur'an içərimdə bütlər barədə dediyi sözü gətirirlər bu günləri. Əstəvullah məazalla iman peyğəmbər barədə deyib, imamın, peyğəmbərin qəbrini sökürlər. Yunus peyğəmbərin qəbri partladıldı. Hər də Allah hövliləri var, qəbrləri partladıldı birdən Əziz Rasulullahın qəbrinçi daimi proqramlarıdır ki, inşallah ki proqramlarına çata bilməzlərsə söksünlər. Bəs bu qəlb fitnəçi qəlbdə güeyərir. Bu qəlbin cilalanması, bu qəlbdən xəbəri olan qəlb həkimlərinin sözünün yerə istifadə eləyək, bu qəlbi hazırlayaq İmam-ı Zaman (əleyhissalam)ın məhəbbəti ilə və İmam-ı Zaman (əleyhissalam)ın zuhuruna İmam Musa el-Kazım aleyhisselam Peygamber sallallahu aleyhi ve sellem'den bir hadis buyurur. Mizanül Hikmet cilt 9'da. Hazret buyurur. El-kulubu arbaatun, Kalpler 4 türdür. Kalbun fihi imanun ve fihi Kur'anun. Bir kalp var onda iman var ama Kur'an yoktur. Kalbun fihi imanun ve Kur'an'ın Bir kalp var hem iman var hem Kur'an var. Qalbun fihi Qur'anun velis fihi imanun. Bir qalb var, Qur'an var, iman yoxdur. Qalbun la iman fihi vela Qur'an. Bir qalbdə var həm iman yoxdur, həm Qur'an. Taemməl əvvəlo həzət buyurur. 1-ci qəlb ki, dedi iman var, Qur'an yoxdur. Kəttəməti kə xurmiyə bənzəyər. Tayyibun ta'muha Onun dadı gözəldir və latibələha amma iyi ətri yoxdur. Və sani kağrabil misk. Hazrat buyurur, ikincisi qəlb isə, o qəlbdəki həm Quran var, həm iman var, o ə, nəyə oxşayır? Ətir qabına oxşayır. Tayyibun in fotiha və tayyibun in vaka. O gözəldir, həm dadı gözəldir, İy iyi gələr onun. Şüşənin ağzın açsan da o ətir qabına bənzər qəlbində Quran və iman olan. Şüşənin ağzın açsan da yiyir, bağlasan da o içəridə öz yiyin qoruyub saxlayır. Üçüncü qəlb isə onda Quran var, amma iman yoxdur. Əzraz bürü käluş nəti, tayibun rih va xabizun tamuha. Bir əriyə bənzər çürük ərik. Çürük ərik baxarsan çöldən gözəldir açarsan için amma o nədir? İyi cisə də dadı olmaz, zəhər kimi olar, acı olar. 4-cü qəlb isə onda nə iman var, nə Quran var. Käl Hənzələ həzrət buyurur, o Əbu Cəhl qarpisinə oxşar. Xəbirsən rəngi və təməhi. Onun həm dadı pisdir, həm iyi pisdir. Baxın O çölde biten bir ebu cehal karpuz dediler. Çanlı bir bitki değil, heyvanlar da onun acılığından, hem çanlıdır, hem acılığından, heyvanlar da ona yakın gitmez. Gelden danışır imamımız bizim. Sübhanallah, Allahu Ekber. Bakın, hatta bu gelden içerisinde üçüncü gel, Kur'an ol ama Kur'an'a amel eylemiyesen, bu gel çok pis geldi. Peygamber sallallahu aleyhi ve sellem buyurur, Bütün qəlblərdə şeytanın yuvası var. O qəlb e, Allahı zikirləsə oradan şeytan qaçar və əriyər. Duz suda əryən kimi əriyər. O zicir tərk olunsa, Allahı zicri eləməklə Quran buyurur: "Ələ bezikillahi tatmainnul qulub." Allahı zicirləməklə qəlb aram olar. Allahı zicirləməklə o şeytan qaçar qəlbdən. Ama Allah zikri e, terk olunsa şeytan orada yuva salar ve onun sahibini üsyana salar. Bu hadisinde menbezi bir harlem var. Cil 75'te sayfa 60-61'dedir. -60 Hazreti Emirul Muhammed Aleyhisselam Nihc-ü 105. hikmette buyurur kalbde ümit var, ümitsizliği var. Eee eğer ümid olsa tamah o ümidi öldürür. İnsan kalbinde ümit baş birden tamah gelir ümidi mahved. Subhanallah. Ve gelir tamah tamah ki kalbi öldürdü, ümidi öldürdü özür dilerim. Her herisli kalbe hakim cesler. Eğer ümitsiz olsa gazab kalbe hakim cesler. Bakın kalbi muhakim imamlarımız bizim. Qalbin iki qulağı var. Həzrət buyurur, birin mələkləri dinliyə, biri şeytanı. Bir tərəf bəzən hədisdə var ki, Peyğəmbərimiz buyurur, səhər-səhər şeytan deyər ibdə üzüstan ibdə bi şerrin, mələklər ibdə bi xeyrin. Ya işdə başda günə xeyirlə mələklər, şeytan deyər şərlə başda. Yatanda da qulağa deyər ihtem bi xeyrin, mələklər İxtim bir şər şeytan deyər şərrlə qutar. İki qulağı var qəlbin, onlar səsliyər insanı. Baxın, qəlbdən danışırlar. Mən burada bir haşiyə çıxıram. İmamlarımız qəlbdən danışırlar. Başqa dünyada o xəlifələrmi, bu güncü düzələn şeyxlərmi, və ya hətta müəyyən qurumların rəhbərlərmi? Kimin qəlbdən danışmağı haqqı var? Gelbden danışmaya yalnız ve yalnız gel tabibinin işi var Peygamberimizin e, bir tabibı var, tabib grubu, gelblerin tabi Peygamberimiz ve imamlarımız hamısı gel tabibidir. Bunlar gel bilir, nədir, nədir. Bir başa gelbin tabibu buların da hakkı var gelden danışmaya. Subhanallah, Allah biz onların yolundan ayrı salmasın. Sonra imam buyurdu ki, İmam Sadıqül aleyhisselam buyurur. Allah bir bəndəni istədiyi zaman onun qəlbində ağ nöqtə qərar verir. Və fataha masamiha qalbahu və wakkalaka maləkan yu'ayiduhu. Allah bir adamı Allah yanında hörmət qazanıbsansa, Allah təbərakət ol onun qəlbində o nöqtə qərar verir və bir mələk göndərir ona müvəkkil eləyir, müvəkkəl eliyir Allah Taala. e, ee, neynesin onu təyid edersin. Yani onu korusun günah etmektedir. Allah bizi günahdan amanda saxladın. Sonra imam Enam suresinin 125. ayasını oxudu. Euzu billahi min eşşeytanir racim fe men yuridillah en yahdiyehu yashrah sadrahu lilislam ve men yurid en yudillahu ve yaj'al sadra dayyqan harajan ka'annama yas'adu fis sama. Hazır bu ayeni oxudu ayi mübarəkə belədir. veləlislə Allah gözəl keçmişinə xatır, insanın etdiyi əməllərə xatır. Hidayət etmək istədiyi şəxsin sinəsini İslam üçün açar, qəlbin açar. Ee, olduğu azğınlıqla boşlamaq istədiyi şəxsin isə sinəsini və möhkəm tutaraq daraldan sancu əziyyətdə səmaya yuxarı qalxan biri kimi olar. Baxın Quran Allah buyurur ki, Allah hidayət istəyənə hidayət üçün insanın qəlbi açar. Üç qəlbdədir. Amma hidayət istəməyən elə nə qədər qulağına təbliğ dədə isə, elə qəlbi dar insanın Allah darallar qəlbin. Yaşra sədrə ullislam sinəsin İbrahim Musa peyğəmbəri Allah təala Firavunun üstünə göndərəndə duası budur. Rabbi şrahli sadri Allah qəlbimi genişləndir. İmamı Sadiq əleyhissalam bu ayəni oxuyandan sonra ağladı. Niyə görə ağladı? Yaşra sədrə ullislam Buyurur orada İslam kəlməsi elif lamla gəldi. Baxın hansı İslam üçün Allah siqnələr açır. Hidayət eləmək istədiyi şəxs üçün hansı İslam üçün siqnələrdə genişlik yaradar? Əli İslam. O İslam ki, həqiqi Allah təyin eliyən rəhbərlərin dalınca gedən İslam. Peyğəmbər və 12 imamın xəttində olan İslam həqiqi İslamdır. Bəli. O İslam ki, onun böyükleri gelbi bize tanıttırır, gelden danışır. İmam-ı Zaman Aleyhisselam'ın gelişinde imtihanlar çok olacak. Ve bu imtihanlar geyb dövründeki imtihanlarla alakalıdır. Yani o zuhur vaxtı baş veren imtihanlar hamısı alakalıdır. Bugün geyb zamanında olan imtihanlarla. Bu dövrde imtihanlardan çıkabilsek, onda da üzü olarak, onda imtihanlar bizim için asan olur. Çünkü insanların ə iç üzü ortaya çıxacaq həmin zamanda İmam Sadiq əleyhissalam buyurur ki əlini ovuz şəklində tutub həzzət bu cür elədi buyurdu. Vallah vallah həzzət əlin tutub elə. Həzzət buyurdu e, vallah vallah and olsun Allah and olsun Allahə elənəcəksiniz sə tuğar belə elənəcəksiniz ələydən O nəzə unu ələnəcəksiniz. Ələxsdən ələnən kimi əl ələnəcəksiz. Az şəxslər qalacaq. Və ya çürük buğdanı təmiz buğdadan ayrılan ki, ayıran kimi ayrılacaq, ayrılacaqsınız. Lav vallahi hətta təmayyuz və seçilənə qədər ələnəcəksiniz. Zuhur baş verməyəcək ta ümidsiz olmayana qədər imam buyurur. İnsanlar ümidsiz olacaq deyənlər də imam gəlmədi o vaxta ondan sonra Zuhur baş verəcəy inşallah. Daş qəlblərlə, təmiz qəlblər tam seçilmədikcə, tam yaxşı ilə pis, qalbi daşla, qalbi yumşaq adam seçilmədikcə Zuhur baş verməyəcək. Bu hədislər Biharınə oxuduğum məclislər nəşriyatı, Biharla vardı 52-ci cilddə 101-102 111-ci səhifələrdə gələn hədislərdir. Bəli hədislərdir. İmam Rıza alayhis salam verişimizin sonu az qaldı. Bunu da oxuyum, inşallah şifaət edirəm. İmam Rıza alayhis salam buyurur: "İmtahan olunmadığca qaim qiyam etməz və Tövbə surəsinin 16-cı ayəsini həzrətlər oxudu. Əm hasibtum an tutrukum vələ ma ya'lamullahu ləzina cahadum minkum." İnşallah cəlan dəfə bu ayədən başlayaraq inşallah xidmətinizə yetişərəm ə e, vaxtımız sona çatdı. Allahın amanında olasınız. Allah imamı zaman və salamın zuhurun təcilləsin, bizə zuhur əməli şəklində az olanlardan qərar versin. Vəsəlamu aleykum və rəhmətullahı və bərəkətuh.